Heydər Əliyev mərkəzində Qarabağ 30 mövsüm səfərdə filminin təqdimat mərasimi başlayıb. Filmdə Ağdam klubunun keçdiyi tarixi dövrdən bəhs edilib. Həmçinin komandanın Sovetlər dövründəki uğurları qabardılıb. Bundan başqa Azərbaycan milli qəhrəmanı Allahverdi Bağırovun klubdakı fəaliyyətinə, Ermənistan silahlı birləşmələri tərəfindən işğal edildikdən sonra Ağdam rayonu ərazisindəki İmarət stadionunun taleyinə və xarici jurnalistlərin və futbolçuların İmarət stadionu Qarabağ klubu ilə bağlı fikirlərinə də yer verdi. Həmçinin filmdə klubun Avropadakı çıxışı və Qurban Qurbanovun Qarabağın uğurlarındakı roluna xüsusi diqqət ayrılıb. Filmdən sonra klubun prezidenti Tahir Gözəl və baş məşqçi Qurban Qurbanov fikirlərini bildiriblər. Onlar filmin ərsəyə gəlməsində əməyi olanlara təşəkkür ediblər. Tahir Gözəl tərəfindən filmin baş prodüseri, Bakı Media Mərkəzinin rəhbəri Arzu Əliyevaya xatirə hədiyyəsi təqdim olunub. Daha sonra klubun prezidenti Tahir Gözəl və baş məşqçi Qurban Qurbanov təəssüratlarını media nümayəndələri ilə bölüşüblər. Doğrudan da Qarabağın hekayəsi dünyada təkrar olunmaz bir hekayədir. Dünyada heç bir klub yoxdur ki, bombalar altında, heçlik altında həyata başlasın. Böyük əzilliklər, aclıqla, səfalətlə, vətənsizliklə Avropa qapılarına dayansın və Avropayı fəth etsin. Belə bir tarix təkrar olunmaz bir tarixdə olmayacaqdır. Və düzü, mən keyfiyyətli bir film gözləyirdim, amma bu səviyyədə yəni möhtəşəm bir əsərdir. Tək kəlimə deyə bilərəm ki, necə ki Qarabağ Avropada performansını göstərir, Azərbaycanın cəsarətini, futbol mədəniyyətini dünyaya sübutdur, məncə bu filmin də Avropada yeri var. Filmdə bəzi epizodlara baxdım ki, gizli kamera qoyulub. Yəni heç bizim xəbərimiz yox idi. Həm səfərdə olduğumuzda, həm öz doğma stadionumuzda oynayanda, həm ölkə xaricində olduğunda elə kadrlar vardı ki, bunlar hamısı gizli kamera ilə çəkilib və ümumən çox, məncə bu filmin çox böyük bir tarixi oldu. Çünki elə son oyundan, imarətdə olan son oyundan ta bugünə kimi demək olar ki, çox belə vaxt az olsa da, amma çox ətraflı bir məlumat verildi. Qeyd edək ki, Film Mədəniyyət Nazirliyi, Salnamə Film və Azərbaycan Filmin ortaq layihəsidir.